sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərləri təqdim edirik. Əvvəlcə anonslarımız var. İzləyək. Sülh sazişinin mətni üzərində iş birbaşa Bakı ilə İrəvan arasında aparılır. Prezidentin köməkçisi mətnlə bağlı əhəmiyyətli irəliləyişin əldə olunduğunu açıqladı. Laçında çətin relyefli dağlıq ərazidə hərbi nəqliyyat vasitəsi qəzaya uğradı. İki hərbi qulluqçumuz həlak oldu. Amerika Birləşmiş Ştatlarının Ukraynaya yardım üçün vəsaiti tükənib. Yeni yardım paketləri ayrılacaqmı? Təfərrüatları Birləşmiş Ştatlardan birbaşa bağlantımızda. İsveçdə son 25 ilin ən soyuq temperaturu 43,6 dərəcə şaxta qeydə alındı. Minlərlə insan çovğunda qaldı. Bakıda külək güclənəcək, rayonlarda qar yağacaq. Qarşıdakı günlərin hava proqnozu açıqlandı. Qızılcadan daha bir ölüm. Cəllabadda tələbə dünyasını dəyişdi. Saatı soruşanlarda olur. Bazarlıq etmək üçün bu nömrəni yığanlar da. Deyib, mağazin bizim üçün uzaqdır. Həkim gələndə zəhmət olmasa qatıq da alsın. Təcili yardıma daxil olan qeyri-adi zənglər reportajımızda. İndi isə təfərrüatı ilə. 2023-cü ildə ölkəmizin həyatında mühüm hadisələrlə yadda qaldı. Ötən il Azərbaycan üçün həm də ona görə önəmlidir ki, ölkəmizin dövlət süverenliyi tam bərpa olundu. Dünyanın hər yerində azərbaycanlılar yeni təqvimini və həmrəylik gününü təbii ki, qürurla qarşıladılar, qeyd etdilər. Prezident İlham Əliyevin Ali Baş Komandanlığı altında ərazilərimizdəki separatizmin qarşısı bir dəfəlik alındı. Bu həm də dövlət başçısını apardığı xarici və daxili siyasətin bir göstəricisiydi. Əməkdaşımız Jalə Mütəlimovanın elə bu mövzuya dair şərhini indi sizə təqdim edirik. 2023-cü ilin yanvarında Birləşmiş Ərəb Əmirlikləri İsveç, Macaristan, fevralında Almaniya, Türkiyə, martında Almaniya, Türkiyə, aprelində Tacikistan, Qazaxıstan, Bosniya və Hersoqovina, Bolqaristan, Türkiyə, mayında Belçika, Litva, iyununda Moldova, Türkiyə, iyulunda Belçika, avqustunda Macaristan, sentyabrında Tacikistana rəsmi səfər edib Prezident İlham Əliyev. Dövlət başçısı oktyabrda isə Gürcüstan, daha belə MDB Dövlət Başçıları Şurasının iclasında iştirak üçün Bişkekdə olub. Eyni ayda Qazaxıstana səfər reallaşdırıb. Astanada keçirilən Türk Dövlətləri Təşkilatının 10-cu zirvə samitində iştirak edən prezidentin səfər çərçivəsində Türkiyə əlimkarı ilə görüşməsi xüsusi diqqət çəkib. Noyabrın 9-da İlham Əliyev Daşkənddə İqtisadi Əməkdaşlıq Təşkilatının 16-cı zirvə toplantısında iştirak edib. Orada Pakistanın keçid hökumətinin baş naziri İran prezidenti ilə də görüşlər reallaşdırılıb. Dekabrın 2-sində Birləşmiş Ərəb Əmirliyinə səfərin ardından 10 dekabrda Serbiyaya yola düşən Azərbaycan prezidenti dekabrın 26-sında MDB dövlət başçılarının Sankt-Peterburq toplantısında iştirak edib. Keçirilən səfərlərin hər birində Azərbaycanın Qarabağ reallıqları, Qafqazda verəcəyi töhfələrin dünya, Cənubi Qafqaz üçün önəmi, milli və regional təhlükəsizlik məsələləri, dünyada qara pulların yuyulması, bəzi beynəlxalq təşkilatların azadlıq, demokratiya kölgəsində fərdi maraqlara çalışması, anti-Azərbaycan yönümlü güclərin ifşası, tarix boyu insanlıq əleyhinə törədilən müharibə cinayətlərinin, terror hadisələrinin, separatizm əməllərinin yenidən araşdırılması, Cənubi Qafqazda, Qarabağda birgə yaşayış, ermənilərlə sülh danışıqlığının vacibliyi, dini, irqi, milli ayrı-seçkiliklərə son qoyulması, buna görə dünya siyasətindən hər zaman kənarlaşdırılmış türk-müsəlman etnosunun yenidən təqdimat kimi bəşəri xidmətlərə verdiyi töhfələr müzakirə edilib. Azərbaycan Prezidentinin MDB dövlətlərinin toplantısına mühüm qonaq kimi dəvəti Ərəb əmirliklərində reallaşan tədbirlərdə əsas iştirakçılardan biri olması, Şərqi Avropa ölkələrində qazandığı nüfuz, Cənubi Qafqazda sülhün təməlini möhkəmləndirmək üçün Gürcüstanla nail olduğu sıx ittifaq, Qərb, Avropa və Amerika, habelə Cənub qonşusu ilə post-müharibə dövrü üçün yarada bildiyi təmaslar xüsusi diqqət çəkir.
bu gərgin iş qrafikində Türk Dövlətləri Təşkilatının tədbirləri, həmçinin Türkiyə ilə münasibətlərin daha da sıxlaşması nüansla diqqətdən yayınmır. Prezident xarici siyasətdə milli maraqların müdafiəçisi olduğu kimi, daxili siyasətdə də öz vətəndaşını unutmur. 26 xarici səfərə paralel daxili səfərlər, habelə tədbirlərdə iştirak da var. O, hər addımında xalqı ilə çiyin-çiyin olduğunu göstərib. Şəhidlərin ailələri ilə təmasda da. Xankəndə şəhid övlətləri ilə 32 ildən sonra ilk dəfə futbol oyununu izləyəndə də. Dünya qətiyyəti, azərbaycanlılar isə sayğı, sevgi və minnətdarlığı hiss edir. Jalə Mütəllimova, Kamil Eldaroğlu, ASTV Xəbər. Amerika Birləşmiş Ştatlarının Ukraynaya yardım üçün vəsaiti tükənib. Yeni yardım paketləri ayrılacaqmı? Təfərrüatları Birləşmiş Ştatlardan birbaşa bağlantımızda. Bugün sülh sazişinin mətni üzərində iş birbaşa Bakı ilə İrəvan arasında aparılır. Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Acıyev Almaniyanın Berliner Zeitung qəzetinə müsahibəsində bu fikri səsləndirib, qeyd edib ki, 2-ci Qarabağ müharibəsi başa çatdıqdan sonra məhz Azərbaycan Ermənistanla sülh danışıqlarının təşəbbüskarı kimi çıxış edib. Azərbaycan regionda çoxdan gözlənilən sülhün əldə olunması üçün Ermənistanla müxtəlif məkanlarda xoş niyyət niyyətli danışıqlar aparır. Rəsmi Bakı sülh sazişinin imzalanması üçün tarixi şansın olduğuna inanır. Sülh sazişinin mətni ilə bağlı əhəmiyyətli irəliləyiş əldə edilib, ancaq hələ də həllini gözləyən bir neçə məsələ mövcuddur, deyə Hikmət Acıyev bildirib. Bugün Laçın rayonunda çətin relyefli dağlıq ərazidə hərbi nəqliyyat vasitəsi qəzaya uğrayıb. Müdafiə Nazirliyindən bildirilib ki, qəza nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları İsmayılov Həsən, Ümidoğlu və Axundov Səxavət Fərasətoğlu həlak olublar. Qubadlı hərbi prokurorluğu və hərbi prokurorluğun əməkdaşları hadisə yerinə baxış keçirib, cinayət işi başlanılaraq şahidlər dindirilib, ekspertizalar təyin edilib. Allah rəhmət eləsin. İşğaldan azad edilən ərazilərimiz mina və hərbi sursatlardan təmizlənir. Polisin həyata keçirdiyi əməliyyat nəticəsində Xocavənddə silah sursat aşkarlanıb. 7 avtomat, 2 əl qumbarası, müxtəlif çaplı patronlar və digər sursatlar götürülüb. Qızılcadan daha bir ölüm Cəlilabadda tələbə dünyasını dəyişdi. Davam edirik. İsrail-Həmas müharibəsi artıq 90 gündür ki, davam edir və ötən 24 saat ərzində daha 125 fələstinli hərbi əməliyyatların qurbanına çevrilib. Yüzlərlə insan yaralanıb. Ən son xəbərlərə görə Xan Yunisdə Fələstin Qızıl Aypara cəmiyyətinin qərargahına zərbələr indirilib. Ölən və yaralanlar var. Qəzza zolağının mərkəzi və cənubunda şiddətli döyüşlər gedir. İsrail Müdafiə Qüvvələri son sutkada Qəzzanın müxtəlif rayonlarında tank əleyhinə bölmələri məhv etdiklərini açıqlayıb. Ordunun məlumatında deyilir ki, Həmasın tank əleyhinə dəstələrinin istifadə etdiyi hərbi obyektə və daha iki tikiliyə aviazərbələr indirilib. Bundan əlavə Xan Yunisdə İsrail hərbçilərinin yaxınlığında partlayıcı qurğu yerləşdirməyə cəhd edən 3 terrorçu zərərsizləşdirilib. Həmasa məxsus silah sursat anbarına da zərbələr indirilib. Hərbi əməliyyatlar davam etdikcə mülki əhali arasında itkilər də artır. Fələstinin Vəfa Agentliyinin məlumatına görə İsrail ordusunun endirdiyi aviazərbələr nəticəsində Xan Yunisdə 20, Rəfahda 4 nəfər həlak olub. Deir Əlbalah və Nüseyrət qaçqın düşərgəsində də həlak olanlar var. Əlburiyec qaçqın düşərgəsi yaxınlığına zərbələr endirilməsi nəticəsində isə onlarla adam yaralandı. Xan Yunisdə Fələstin Qızıl Aypara cəmiyyətinin qərargahına da zərbələr indirilib. Təşkilatın yaydığı məlumata görə bir nəfər həlak olub, 6 nəfər yaralanıb. Qeyd olunur ki, ötən gün qurumun qərargahının İsrail ordusu tərəfindən bombalanması nəticəsində 5 nəfər həlak olmuş, 3 nəfər yaralanmışdır. Fərdə Abbasova, ASTV Xəbər.
Ukraynada isə müharibənin artıq 680-ci günüdür. Cənub-şərq cəbhəsində hücumları intensivləşdirən Rusiya ordusu Avdiyevka istiqamətində daha da irəliyib. NATO Kiyev administrasiyasının çağırışı ilə Ukrayna ilə bağlı təcili toplantı keçirəcək. Ukraynanın cənub-şərq cəbhəsində döyüşlər şiddətlənir. Ordu rəsmilərinin sözlərinə görə Rusiya silahlı qüvvələri son 24 saatda bu istiqamətdə hücumları 2 dəfə artırıb. Ukrayna mövqelərinə 900-dən çox artilleriya zərbəsi indirilib. 25 hava hücumu və 47 döyüş əməliyyatı təşkil olunub. Ukrayna ordusunun generalı Oleksandr Tarnavski bu hücumlarda yüzlərlə Rusiyalı hərbiçinin zərərsizləşdirildiyini, həmçinin qarşı tərəfə aid iki silah ambarının vurulduğunu açıqlayıb. Bununla belə Rusiya ordusunun Avdiyevka istiqamətində irəlilədiyi, sənaye şəhərinin qismən mühasirəyə alındığı bildirilir. Rusiya ordusu isə döyüş bölgəsindən 1600 km aralıda Federasiya ərazisində itki verib. Ukrayna hərbi kəşfiyyatı Çelyabinsk şəhərindəki hərbi bazalardan birində Rusiya ordusuna məxsus Su-34 bombardımançı təyyarənin yandırıldığını əks etdirən kadrlar yayımlayıb. Qurum insidentə görə məsuliyyəti üzərinə götürməsə də, yanan təyyarənin 35 milyon dollar dəyərində olduğuna diqqət çəkib. Bu arada Rusiya prezidenti Vladimir Putin Ukraynadakı müharibə zamanı hərbi xidmət müqaviləsi bağlanmış əcnəblərə Rusiya vətəndaşlığının verilməsi haqqında fərman imzalayıb. Fərman Rusiyanın rəsmi hüquqi informasiya portalında dərc olunub. Sənədə əsasən Rusiya vətəndaşlığını təkcə orduda xidmət edən əcnəblər deyil, onların ailə üzvləri də ala bilər. Pasport almaq üçün onlar Müdafiə Nazirliyi ilə azı bir il müddətinə müqavilə bağlamalıdırlar. Digər tərəfdən NATO-nun baş katibi Jens Stoltenberg son günlər Ukrayna şəhərlərinin Rusiya tərəfindən intensiv raket və dron hücumlarına məruz qalması ilə əlaqədar müttəfiq ölkələrlə toplantı keçirəcək. NATO-Ukrayna Şurası formatındakı iclas rəsmi Kiyevin müraciəti əsasında yanvarın 10-da təşkil olunacaq. Xəzər Əbdüləliyev, Xavər Əliyev, Rövşən İlyasov, ASTV Xəbər. Amerika Birləşmiş Ştatlarının Ukraynaya əlavə yardım üçün vəsaiti tükənib. Bu barədə Ağ Evin Milli Təhlükəsizlik Şurasının strateji kommunikasiyalar üzrə koordinatoru John Kirby məlumat verib. Və elə indi biz Nyorka bağlanırıq. Təfərrüatlarını bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Nemət Əkbərdən öyrənəcək. Nemət, hər vaxtınız xeyir olsun. Efirdəsiniz, eşidək sizi, buyurun. Hər vaxtınız xeyir olsun. Bəli, ABŞ-in Ukrayna əlavə yardım üçün vəsaiti tükəndiyi üçün yeni yardım paketləri Konqresin yeni maliyyələşmənin təsdiqini tələb edəcəkdir. Bu barədə Ağ Evin Milli Təhlükəsizlik Şurasının strateji kommunikasiya üzrə koordinatoru John Kirby bildirdi. Kirby qeyd etdi ki, bugünə qədər Prezident Joe Biden tərəfindən dekabrın 27-sində imzalanmış ən son yardım paketi hələ tam olaraq Ukraynaya çatdırılmayıb və bu proses həftələrlə çəkə bilər. ABŞ Ukraynaya 61 milyard dollarlıq müdafiə yardımı nəzərdə tutan yeni yardım paketi Konqresdən də keçə bilmədi. Senatdakı respublikaçılar yardım üçün qanun layihəsini ABŞ-nin cənub sərhədlərinin təhlükəsizliyini artırmaq üçün əlavə tədbirləri etiva etmədiyi üçün dəstəkləmədiyini bildirdilər. Biden administrasiyası Ukraynaya 250 milyon dollarlıq əlavə hərbi yardım qərarını açıqladı. Əlavə yardım danışıqların dalına dirəndiyi Konqresdən yeni təsdiq olmadan təmin edilə bilən son əlavə yardım paketi idi. Pentagondan verilən açıqlamada 250 milyon dollarlıq hərbi yardım paketində yer-hava raket sistemləri, artilleriya sursatları, tank əleyhinə silahlar və Ukrayna ordusunun ehtiyac duyduğu digər silahların olduğu bildirildi. Birləşmiş Ştatların dövlət katibi Blinken də əlavə yardımla bağlı bəyanatında Konqresin 61 milyard dollarlıq müdafiə yardımını mümkün qədər tez qəbul etməsinin vacibliyini vurğuladı. Qeyd edək ki, Ukrayna yardım demək olar ki, tükəndiyi bir vaxtda Konqres tətilə çıxıb və işə yalnız 2 həftədən sonra baxıla bilər. Qeyd etdiyimiz kimi Biden administrasiyası yeni ildən əvvəl başqa bir yardım paketi göndərməyi planlaşdırdı. Lakin Konqres əlavə vəsaiti təsdiqləməsə bunun sonuncu yardım olacağı bildirilir. Qeyd edilir ki, hazırda təxminən 61 milyard dollarlıq maliyyənin taleyi sərhəd təhlükəsizliyi və immiqrasiya siyasətində dəyişikliklə bağlı danışıqların asıldı. Digər tərəfdən Senat və Nümayəndələr Palatasındakı Latin Amerika mənşəli qanunvericilər sığınacaq məhdudiyyətini tənqid edibdir. Bildirilir ki, Ağ Ev Administrasiyası və Senat nümayəndələri qarşıdakı 2 həftə ərzində Konqres tətildən qayıdana qədər hazır olmaq ümidi ilə sərhəd təhlükəsizliyi ilə bağlı qanun layihəsi üzərində işləməyi planlaşdırır.
Vaşinqtondan çatdıracaqlarım bu qədər, söz təkrar sizlədir. Nemət, təşəkkür edirik belə bir ətraflı və aydın məlumat üçün davam edirik. İsveçin cənubunda 24 saatdan çox güclü çovğunun ortasında qalan minlərlə insan xilas edilib və dondurucu soyuqda təhlükə ilə üzləşənlər xilas etmə briqadaları tərəfindən təxliyə olunub. Skyn regionunda çovğunun şiddətlənməsi ilə birlikdə nəqliyyatın hərəkəti iflic olub, minədək nəqliyyat vasitəsi magistral yolda hərəkətsiz qalıb. Ölkənin cənubunda xaotik vəziyyət hökm sürərkən, şimalında da son 25 ilin ən soyuq gecəsi 43,6 dərəcə şaxta ilə arxada qalıb. Və ümumiyyətlə, Skandinav ölkələri soyuq hava cərəyanının qasırğaların demək olar ki, əsrinə çevrilib. Fransanın şimalında isə güclü leysan daşqına səbəb olub. Təbiət hadisəsi nəticəsində evlər və yollar su altında qalıb. Nəqliyyatın hərəkəti iflic olub. Ən ağır vəziyyət Ark şəhərində müşahidə olunur. Padekale departamentində qırmızı həyəcan elan olunub. Yüzlərlə sakin təhlükəli ərazilərdən təxliyə edilib və burada yağışlı havanın həftənin hələ sonuna kimi davam edəcəyi proqnozlaşdırılır. Meteorologiya xidməti daha 4 departamentdə daşqınların gözlənildiyi ilə bağlı narıncı həyəcan da elan edib. Saatı soruşanlarda olur. Bazarlıq etmək üçün bu nömrəni yığanlar da. Deyib, mağazin bizim üçün uzaqdır. Həkim gələndə zəhmət olmasa qatıq da alsın. Təcili yardıma daxil olan qeyri-adi zənglər reportajımızda. Ölkəmizdə Qızılcaya yoluxma artıb, Cəlilabadda tələbə dünyasını dəyişib. Rayonun Sabirabant kənd sakini, Azərbaycan Pedagoji Universitetinin Azərbaycan Dili və Ədəbiyyatı Fakültəsinin sonuncu kurs tələbəsi 22 yaşlı Sevil İbayeva dekabrın 26-sında Cəlilabad rayon mərkəzi xəstəxanasının infeksion xəstəliklər şöbəsinə yerləşdirilib. Ona dəqiqləşdirilmiş pnevmoniya diaqnozu qoyulub. Reanimasiyaya yerləşdirilsə də bugün artıq dünyasını dəyişib. İndi davam edirik belə bir sujetlə. Deməli, saatı soruşanlarda olur. Bazarlıq üçün zəng eləyənlərdə. Elələri də var ki, evində daha doğrusu tək qaldığı üçün elə-belə bu nömrəni yığır. Söhbət təcili tibbi yardım stansiyasının 103 qaynar xəttindən gedir. Bu mərkəzdə qeydə alınan qeyri-adi zənglər barədə növbəti sujetdə. 10 nömrə 1444. Yevgeniya 88 yaş. Doktor qeyd eləyin, talon 13.59. Kimisi ünvan soruşmaq üçün, kimisi isə evdə tək darıxdığı üçün müraciət edir. Təcili tibbi yardım xətti gün ərzində kritik xəstə çağırışları ilə yanaşı, onlarla belə ünvanı düzgün seçilməyən əzənglər də qəbul edir. Mirzə Axund. Operatorlar deyirlər ki, əlaqəsiz zənglər ən çox ünvanı soruşmaq üçün olur. Filan mağazin hardadır, hardan tapa bilərik? Məsəl üçün, butik harda yerləşir? Sizdə, məsəl üçün, navigasiya varmı? Sizdə göstərirmi yerlərini, ünvanını dəqiq deyə bilərsinizmi? Biz də yönləndiririk məlumat bürosuna. Deyirik, zəhmət olmasa məlumat bürosuna zəng eləyin. Xətti çox məşğul eləyə bilmərik, xəstələri xəttə gözləyirlər. 1 yanvar günü səhər-səhər bir zəng qəbul elədim. Sonradan məlum olub ki, bu qadın pəncərədən baxıb, görüb ki, küçədə heç kim yoxdur, bayramı səhərdir də. Yəni, küçələr bomboşdur. Bu, narahat olub ki, nəsə fövqəladə bir hadisə baş verib. İti üçün bir dəfə vızıl verən olub, çağırış verən olub. Getmişik biz də, yəni, adi briqada çağırış formasında gedib. Adin olub ki, bunun iti xəstədir, veterinarı da bunun bugün bazar günüdür, ev günüdür. Bəlkə fikirləşib ki, təcili yardım nəsə eləyə bilər. 103 çağrı mərkəzindəki operatorları özünə həmdən bilənlər də az olmur. Evdə tək qalıb sıxılanlar da bu nömrəyə müraciət edir. Bayram vaxtıydı, çağırışdan çox olan vaxtıydı. 70 yaşında kişi halı pislə çağırış veriblər. Həkim qaydanda deyir ki, bilirsən niyə görə çağırmışlar mənə o kişi, adı yadımda deyir kişinin. Deyirəm ki, yox doktor, nə olmuşdu, ona ürəyi tutmuşdu, deyir, yox. Kişi normal, sağlam adamdır, bizi çağırıb ki, bayram vaxtıdır, yorulmuşsuz, gəlin bir stakan çay için. Təcili yardıma müraciət edib, gələndə evimə bazarlıq edərsiz deyənlər də az deyil.
gecə zənglərdən biri olub, deyib mağazin bizim üçün uzaqdır. Həkim gələndə zəhmət olmasa qatıq da alsın. Yəni belə çağırışlarımız çoxdur. Bəs sizin reaksiyanız necə oldu? Reaksiyamı mən çalışdım onu başa salım ki, yəni çağırışlar çoxdur. Həkimin yəni o işi deyil axı sizin üçün bazarlıq eləsin. Hətta valideyn nəzarətindən yayınan uşaqlar da bu xidmətə çağırış edir. Çağırış veriblər, uşaq yatmır və biz briqadan göndərmişik ki, uşaq görə nəyə görə yatmır. Həkim gedib uşağı müayinə eləyib. Uşağı müayinə eləyəndən sonra görüb ki, bu uşaqda heç nə yoxdur. Sadəcə ana yatıstıra bilmədiyinə görə uşağı çağırış verir ki, biz uşağı həkim gəlsin, yatıstırsın. Və belə nəticəsi çağırışlarımız olanda bizim əsas çağırışlarımız gecikir. Gələn qəribə zənglərdən əlavə bayram günlərində Bakı şəhər təcili və təxirə salınmaz tibbi yardım şöbəsinə yol nəqliyyat hadisələri, temperatur və təzyiq problemi ilə bağlı müraciətlər daxil olur. Eyni zamanda çağırışların sayı digər günlərə nisbətən artır. Gün ərzində təcili tibbi yardıma, tibbi xidmət üçün vətəndaşlar tərəfindən təxminən 2500-ə yaxın müraciət daxil olunur. Gələn qonaqların sayının artması ilə əlaqədar olaraq təcili tibbi yardıma müraciət sayı eyni zamanda nisbətən artım müşahidə olunur. Onlar çətin anlarımızda köməyimizə çatır, köməyini əsirgəmirlər. Unutmayaq ki, mənasız yerə məşğul edilən təcili yardım xətti bir insanın həyatı bahasını başa gələ bilər. Şahnun Qasımova, Kamran İsayev, Səbinə Bayramova, ASTV Xəbər. Əsas odur, sağlıq olsun, zəngləriniz xəstəliklə bağlı olmasın. Siz də bizə zəng edin. 051-511-1956 ASTV Xəbərin qaynar xəttidir. Zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və elə iradlarınız barədə də bizə məlumat verə bilərsiniz. WhatsApp və Telegram hesabımız da 24 saat aktivdir. Belə sizə hər zaman xoş xəbər çatdırmaq arzusuyla sağlaşırıq. Sağ olun, sağlıqla qalın.